müğənni Kəmalə Qaramollayevə xarici görünüş haqqında sualları cavablandırıb. Ölkə az xəbər verir ki, ifasının yeni videosu sosial şəbəkədə paylaşılıb. O, bədən formasına görə şov-biznesdə barmaqla sayılacaq müğənnilərdənsə, bəziləri sənin estetik əməliyyat etdirdiyini deyirlər, iddialarına cavab verib. Alnı açıq deyə bilərəm ki, mənim bədənimdə heç bir estetik əməliyyat dolğun silikon yoxdur. Mənim səhifəmə baxanlar bilir ki, mütəmadi idmanla məşğul oluram. İdman, qida əsas bunlardır. Hər kimin iradəsi varsa, bu nəticəyə çata bilər.